Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambirin 12.00-a olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarovadır. Ölkə miqyasında bugündən etibarən məhdudiyyətlərin mərhələli şəkildə yüngülləşdirilməsinə başlanılıb. Səhər saat 6-dan etibarən, yəni komendant saatı başa çatdıqdan sonra yüngül avtomobillərlə, o cümlədən taksilərlə hərəkətə icazə verilir. Lakin təhlükəsizlik qaydaları dəyişməz olaraq qalır. Avtomobildə 3 nəfərin sürücü və arxa oturacaqda 2 sərnişinin olmasına icazə verilir. Həmçinin maska taxmaq hələ də məcbur edir. İstisna olaraq vətəndaşlar bugün və ya sabah faktiki yaşayış ünvanlarına qayıda bilərlər. Böyük şəhərlər Tbilisi, Kutaisi, Rustavi və Batumi bağlı olaraq qalır. Marnauli, Bornisi, Lentexi, Kobuleti və İmərətinin bir neçə kəndində yenə də ciddi karantin ölçüləri qüvvədədir. Tetritsqaro munisipaliteti isə yüksək epidemioloji risk səbəbi ilə bağlanılıb. Qapalı yerlərdə maska taxmaq və kontaktları məhdudlaşdırmaq hələ də məcbur edir. Komendant saat axşam saat 21.00-dan səhər saat 6-ya dək qüvvədə. Həmçinin fövqəladə vəziyyət mayın 22-sinə də qüvvədə qalacaq. Marnauli munisipalitetində aqrar bazar açılıb. Əraziyə polis və Marnauli nəzarət xidməti səfərbər olunub. Onlar vətəndaşlar arasında məsafəni təmin edirlər. Aqrar bazara daxil olan hər kəs ilk növbədə yoxlanışdan keçir. Hər bir avtomobil dezinfeksiya edilir, vətəndaşlara isə maska və əlcək paylanılır. Səhər saat 7-dən etibarən Marnauli meri Zaur Darğalı da ərazidədir. O vəziyyətə şəxsən nəzarət edir. Kənd Təsərrüfat Nazirinin müavini Solomon Pavliyaşvili də Marnaulinin aqrar bazarındadır. Onun sözlərinə görə, Bazar Ərzaq Milli Agentliyinin kriteriumlarına cavab verir. Fövqəladə vəziyyət çərçivəsinə təyin olmuş məhdudiyyətlərin mərhələli şəkildə yüngülləşdirilməsi çərçivəsində bugündən etibarən Gürcüstanda açıq tipli aqrar bazarlar fəaliyyətlərini bərpa edəcəklər. Lakin onların fəaliyyət göstərməsi üçün Səhiyyə Nazirliyi tərəfindən hazırlamış rekomendasiyalara əməl etmək məcbur edir. Təhlükəsizlik tədbirlərinə riayət edilməsi istifadəçilər üçün də məcbur edir. Açıq tipli aqrar bazarı ziyarət edən vətəndaşlar maskalarla təchiz olunmalıdırlar. Ərzaq Milli Agentliyinin rəhbərinin müavininin Vasil Basiladzenin sözlərinə görə qurum təlimatı Səhiyyə Nazirliyi və həkimlərin tövsiyələri əsasında hazırlayıb. Onların icrasını isə Ərzaq Milli Agentliyi yerli özünü idarə etmələrin nəzarət xidmətləri ilə birlikdə təmin edir. Bugündən etibarən Gürcüstanda onlayn ticarətə tam icazə verilir. Həmçinin istənilən məhsulun çatdırılması xidmətinə də icazə verilir. Şirkətlər fəaliyyət göstərmək üçün İqtisadiyyat Nazirliyinin saytında xüsusi qeydiyyat formasına doldurmalıdırlar. Bunun əsasında Agentliyin Nəzarət Xidməti biznes operatorun Səhiyyə Nazirliyinin hazırladığı tövsiyələrə əməl edib-etməməsini yoxlayacaq. Nazirliyə onlayn olaraq fəaliyyətin davam etdirilməsi və müştərilərə məhsulu yerində çatdırmaq hüququnun verilməsi tələbi ilə artıq müraciət edilib. Bunlara kitablar, oyuncaqlar, elektrik cihazları, geyim, ayaqqabı, parfüm və digər istehlak malları ilə onlayn ticarətlə məşğul olan şirkətlər daxildir. İqtisadiyyat Nazirliyindən verilən məlumat əsasən 260-adək obyektin yoxlanılması planlaşdırılır. Gürcüstanda koronavirusa 10 yeni yoluxma halı qeydə alınıb. Bu barədə məlumat hökumətin xüsusi web səhifəsində bir az bundan əvvəl yenilənib. Müvafiq olaraq bu vaxt üçün Gürcüstanda 496 koronavirusa yoluxma halı təsdiqlənib. Onlar arasında 149 nəfər sağalıb. Bununla yanaşı koronavirus səbəbi ilə ölkədə 6 pasiyent dünyasını dəyişib. Xaricdən 3 Gürcüstan vətəndaşı ölkəyə müalicə edilmək məqsədi ilə gətirilib. 4833 nəfər karantin rejimindədir. 571 nəfər isə stasionarda müşahidə altındadır. Bu, siz 12.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 11.00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.